Hakan Fidan'ın Xarici İşlər Naziri təyin edilməsindən sonra Milli İstihbarat Təşkilatının sədri vəzifəsinə İbrahim Kalın təyin olunub. Son illər Türkiyənin önə çıxan beyinlərindəndir. Onun qurduğu SETA mərkəzi dərin araşdırmaları ilə diqqət çəkir. Global İnfos xəbər verir ki, bunu siyasi şərhçi Asif Nərimanlı deyib. O bildirib ki, İbrahim Kalın Azərbaycana xüsusi sevgisi olan şəxs kimi tanınır. Lakin bu bağlılıq təkcə Erdoğan'ın yürüttüyü siyasi xəttdən yox, şəxsi amillərdən də qaynaqlanır. Bununla bağlı Cəmaləddin Quliyevin maraqlı qeydləri var. İbrahim Kalının Azərbaycana bağlılığı Erzurumlu olması, ailə məişət dilinin Azərbaycan türkçəsi olmasından, Ələvi Qızılbaş ənənəsinə, Azərbaycan musiqisinə yaxınlığından irəli gəlir. Özü də Şah İsmail irsinə müraciət edir. Sözü və melodiyası İbrahim Kalına aid bəstələr Azəri türküsü adı ilə ifa olunur. Hakan Fidan'ın Xarici İşlər Nazirliyinə, İbrahim Kalının Milli İstihbarat Təşkilatına gətirilməsi, Türkiyənin yüzillik adlandırdıqları dövrdə regional güc rolunu daha da möhkəmləndirmək və qlobal proseslərdə təsir edici oyuncuya çevrilmək planından xəbər verir. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.